Türkiye'nin Şanlıurfa şəhərində polis fahişəliklə məşğul olduğu deyilən 26 nəfəri saxlayıb. Qaynar TV xəbər verir ki, aralarında Azərbaycan, Qırğızıstan, Suriya və Rusiyadan olan qadınların da olduğu 26 nəfər fahişəliyə vasitəçilik və təşviq etmək və fahişəliyə yer vermək iddiası ilə saxlanılıb. Şübhəlilərin ünvanlarında aparılan axtarışlar zamanı 2 ədəd tüfəng, 90 min lirə və 1220 dollar ələ keçirilib. Saxlanılan qadınlardan 14-ünün izahatı alındıqdan sonra barələrində hüquqi qərar vermək üçün məhkəməyə aparılıblar. Hazırda digər şübhəlilərin polis tərəfindən dindirildiyi bildirilir.